O silahlıdır. Kaçın. Axır qəmin olsun. Çox sağ ol. Sən heç dəyişməyibsən. Pəncərələrin də həmişəki kimi açıqdır. Sənin şəklini çəkib beynində saxlamışam. Bunları sənə verirəm. 15 dəqiqədən sonra buradayam. Əmanətə xəyanət eləmə. Sən bizi nə hesab eləyirsən? Duran, haradasan? Xanalar gəldi, hələ sən gəlib çıxmamısan. Əzizim, 5 dəqiqə çatıram. Allah and olsun, polisə zəng eləyib sənin qanının kənar taksiçiliklə məşğul olduğunu deyirəm. Qardaş, məni niyə vurursan, hə? Qızıllarını da götürdünmü? Narahat olma bir dənəm. Hamısını götürmüşəm. Qıza toxunmusan? Yox, qardaş, toxunmamışam. Səni gözlədim. İndi gedib bacınsan. Qarcınızın qanını gətirəcəksiniz mənə. Anana söyəcəm indi səni. Amma o mənim danamdır. Atana söyəcəm. Amma o da mənim atamdır. Sən nə istəyirsən, hə? Cavab verin. Haradayam mən? Dəl elədiniz məni. Rədd ol burdan, zəhrimara qalmış bir şey.